Salam dostlar, Telman Yap kanalına hoş geldiniz. Bugün sizlerle bir yerde uzun zamandır sahibi olmak istediğim ve uzun zamandır videosunu çekmek istediğim Arduino hakkında danışacağım. Arduino üzerinde bir mikro işlemci ve giriş çıkış pinleri sahip olan bir mikro işlemci kartıdır. Bu kart vasıtasıyla məlumatları xaric edip ya da məlumatları daxil edə bilərik. Bu mikro işlemcinin üzerinde bir voltaj sabitleyici, məlumatları mikro işlemciden USB'ye, USB'den mikro işlemciye taşıyan entegreler var. Düzdür, mən də o kadar çok bilmirəm, amma bugün ilk kodumuzu yazıb və bir led yandırıb söndürməyi yoxlayacaq. Ümid edirəm alınar, xoş izləmələr. İlk növbədə deyim ki, Arduino'muzda dijital və analog giriş və çıxış pinləri var. Dijitallar 0 və 5 volt, analog isə 0 və 5 voltun arasında istənilən voltajları verib və elə bir siqnallarla çıxarda bilərsiniz. Xaric edə bilərsiniz. Analoglar yəni 0-dan 5 arası, dijitallar isə 0 və 5 volt sadəcə. Yəni ya high, ya low. Yəni ya keçirir, ya yandırır. Bir mikro işlemcidən məlumatları xaric etmək üçün bir inteqrə, USB məlumatları daxil etmək üçün və güc vermək üçün, ondan sonra 0 və 0 deməyək, 5 voltdan 20 volta qədər dözəcək bir giriş, yəni belə bir giriş, nə artıq deyirlərsə o, belə bir giriş alətimiz var. Bir push buton, reset butondur. Belə kompüterdən beyin vuracaq buna və bir led yandırıb söndürmək olacaq. Bunun üçün yəni Arduino yalnız bu bir sxemdir. Bu altındakı breadboarddan yararlanacaq və belə bir naqillərimiz var ki, bunun ucunda bir payat vasitəsilə, yəni payatlamışam, çünki bu açıq olduqda breadboardumuza batıranda parçalanır, xırda hissələrə ayrılır. Onun üçün və 1-2 potansiyometr, ledlər falan lazımdır ki, Arduino'muzda biz deneylərimizi edək, ilk təməlimizi qoyaq. Ledimizi yandırmaq üçün bir direnç vasitəsilə, yəni 5 volt bir led üçün biraz çox gələ bilər. Ona görə bir direnç vasitəsilə ledimizə enerji verəcək. Yəni kompüter lazımdır. İndiki telefonlarda, yəni Android telefonlarda da bir proqram var. Telefondan da yəni məlumat yükləyə bilərsiniz. Amma tövsiyə edirəm kompüterdən yükləyərsiniz. Yüklədiyiniz yəni sistemdə işləmcinin üzərində yaddaşında qalır. Belə desək ki, bir kiçik kompüterdir, amma indiki işlənilən bir kompüterlərdən çox zəifdir və telefonla da asanlıqla bir beyin vurub işlədə bilərsiniz. Keçək indi isə kodumuzun vurub və ledimizin yandırmağına. Kompüterdə ekran videosunu çəkən proqramı yükləməmişəm, onun üçün telefonla çəkəcəm. Demək, Arduino'muzun proqramını açırıq. Demək, proqram açıldı. Elə yox, başqa koddur. Axırıncı yazdığım kod. Axırıncı yazdığım deyəndə ki, üzərində yəni bu proqramın bəzi kodlar var ki, yəni bunlardan da biz blink bunu istifadə edəcəyik. Bu blinki birbaşa yəni led yandırıb söndürmək, müəyyən vaxtda yandırır, müəyyən vaxt keçir, söndürür və yenidən yandırır. Bunun isə void loop yəni qismində yandırıb söndürüb bu bilgiləri təkrar oxuda bilərsiniz. Burada isə void setup bölümündə isə bir də bilgini, məsələn led built-in output, yəni ki çıxış output və inputda girişdir. İndi isə biz bu kodu özümüz yazacaq. Bu gördüyünüz blink falan belə bir şeylər yazmayacaq, gözünüzü qorxutmasın, yəni bu şəkildə olacaq kodumuz. Bunlar sadəcə yorumlardır. Arduino'nun öz yazdığı yorumlar siz də yaza bilərsiniz. 2 dənə bu cür belə xətt qoyub yorum yaza bilərsiniz. Yəni ki bu yorumlar da nə üçündür? Məsələn, siz burada çox pinlərdən istifadə edirsinizsə, çaşdırmamaq üçün, yəni bu hansı pin idi, bu hansı pin idi. Ona görə məsələn led yaza bilərsiniz, buton yaza bilərsiniz. Bu cür yəni yorumlar yaza bilərsiniz. Yəni bunu da sildiyimiz zaman yalnız kodumuz bu şəkildə olacaq. Bu kodu isə yenidən özümüz yazaq və başa salaq görək nə işə yarayır. Sıfırdan bir səhifəmiz var. Gördüyünüz kimi hər şeyi sildim. Birinci void setup yazaq. Void setupumuzu yazdıqdan sonra bir ədəd də void loop yazmaq lazımdır. Gördüyünüz kimi burada bəzəkli mötərizəni açıb və bağladıq.
Yəni bağlamağı bəzəkli mötərizəni açdıqdan sonra enter vurub bağlada da bilərsiniz. Bunun içərisinə kod yazacaq. Yəni bundan xarici kod yazmaq olmur. Yalnız içərisində yazıb, məsələn, kod da yazdıqdan sonra hər enter vurduqda o bəzəkli mötərizə aşağı düşür. İndi yazırıq. İlk növbədə pin mod komutunu yazacaq. Gördüyünüz kimi yazdıqdan da sonra qırmızı rəng olur. Və burada necə yazıram? Yəni pin mode sözündə m böyük yazılmalıdır. Yoxsa məsələn bunu kiçik yazaq. Gördüyünüz kimi qırmızı rəng olmadı. Amma qırmızı rəng oldu böyük yazdıqdan sonra. İndi isə bir mötərizə açıb biz 13 deməyək, hər bir videoda yəni 13 işlədirlər. Biz 12-ci pin eləyək. 12-ci pin vergül bir dənə ara buraxıb output kəlməsini yazdıqdan sonra gördüyünüz kimi burada göy rəng oldu, yəni düz yazmışıq. Burada hərf səhvlərini, yəni yazılışları Arduino özü deyir. Məsələn, bunu axırıncı nöqtə vergül qoymayaq. Kodumuzu yoxlayaq. Kodu yoxlayarkən də aşağıda yəni yüklənmə gedir. Burada yəni dedi ki, siz bir nöqtə vergülü qoymayıbsınız da. Bu da ingiliscədə, yəni bilənlər üçün lap asandır. Mən bilmirəm, ona görə də yəni kodu düzgün yazmaq lazımdır. Ondan sonra isə yenidən o bir digər kodumuzu yazırıq. Digər kodumuz isə digital Pretty. Yenə burada W-lə böyük hərfdən yazmaq lazımdır, digərlərini kiçik. Gördüyünüz kimi düz yazdığımıza görə yenə qırmızı rəng oldu. İndi isə yenidən yuxarıda gördüyünüz kimi 12-ci pin yazmışdım. 12-ci pin yazdığım üçün burada da 12 etmək lazımdır. 12 etdikdən sonra vergül, bir ara və hay sözünü yazırıq. Gördüyünüz kimi yəni monitora baxıb, ekrana baxıb, yəni telefon ekranına baxıb yazdığım üçün biraz səhv yazıram. Hay sözünü də yazdıqdan sonra gördüyünüz kimi göy rəng oldu, yəni düz yazmışıq. Yenə bir nöqtə vergül. Yəni burada deyim ki, hər yazıdan sonra bir nöqtə vergül qoymaq lazımdır. Ondan sonra vaxt seçimini edirik. Daylight sözündən. Daylight sözündən sonra mötərizəni açıb bağlayıq. Yəni bu açıb bağladığım deyəcəm niyə açıb bağladım. Yəni bir dənə mötərizə açırıq. İstənilən vaxtı burada millisaniyə çeşidindən gedir. Yəni 500 0.5 saniyədir. 5000 yəni 5 saniyədir. Bu 50 saniyə belə davam edir. 50 saniyə idi, nə idisə artıq. Ola bilər səhv dedim. Yəni biz deyirik ki 1 saniyə, yəni ki 1000. 1000 saniyədən sonra LED-i yandırıb 1000 saniyə 1000 millisaniyə gözlə, yəni 1 saniyə gözlə. Yenidən nöqtə vergül qoyub ondan sonra yenidən digital sözünü yazıb 12 yenə qoyub indi isə low yazaq. Low sözdə yəni söndürəcək indi. Burada true false da səhv etmirəmsə kodumuzda yəni heç bir dəyişiklik olmur. Onu da yoxlayarıq. Yəni ki dedik 1000 millisaniyə gözlə, yəni 1 saniyə gözlə. Ondan sonra LED-i təkrar söndür. Burada yəni belə də etsə söndürəcək, amma gözlə görünən bir söndürmə olmayacaq. Çox kiçik bir elektrik kəsib yenidən vuracaq. Onun üçün yenidən daylight sözünü yazıb burada istənilən bir yenə sayı qoya bilərsiniz, amma yenə mən 1 saniyə qoydum. Yəni 500-də qoya bilərsiniz. Yəni uzun yansın, qısa sönsün. Bu vaxtları istənilən kimi yəni ki özünüz yazıb bir sözləri istənilən kimi özünüz yaza bilərsiniz. Söz deyəndəki bu rəqəmləri, yəni uzun yansın, qısa sönsün, qısa vaxt yansın, uzun vaxt gözləsin sönülü. Bunu artıq sizin zövqünüzə görə. İndi isə burada gördüyünüz kimi Arduino Uno seçilib. Yəni bunları da həmişə Arduino Uno'ya gətirin. Bəzən olur, yəni mənim də başıma gəldi. Kodu yazdım, götürmür. Başqa bir Arduino seçdiyinə gedir və bu zaman kodu götürmür. Və burada port qismində yəni gördüyünüz kimi məndə indi port ağdır, yəni heç bir Arduino qoşulu deyil. İndi isə Arduino'muzu qoşuruq.
Arduino'muzu da qoşduqdan sonra hələ də heç nə yoxdur. Yenidən baxaq. Aha. Port qisminə COM3 düşdü. Yəni COM3-ə taxmışam Arduino'nu. İndi bu kodu vurmazdan əvvəl yəni ledimizi nə etmək lazımdır? Arduino'muza bağlamaq lazımdır. İndi isə ledimizi bağlayaq. Yəni gördüyünüz kimi burada ledlər var. Əgər mən 13 yazsaydım, burada 13-cü pinin ledi var. Yəni həmin led yanıb sönəcəkdi. Əlavə led qoşmasam belə. Amma mən nə etdim? Əlavə led qoşmaq üçün 12-ci pini yoxladım. Yəni kodu vursam bu led yanıb sönməyəcək. İndi isə yəni bu dediyim jumperlar vasitəsilə ledimizi qoşaq. Yəni bu iş üçün bizə 2 dənə jumper bəsdir. Heç növbədə ledimizin işlək olması yəni mütləqdir. O yoxlamaq üçün də yəni burada 5 volt. Yəni yaxından göstərim. Yəni burada gördüyünüz kimi 5 volt çıxışımız var. 5 voltdan da yoxlaya bilərik. Və burada genədə bir dənədir. Genədiyə müsbət qənədə isə 5 voltda qoşuruq. Yəni genədə mənfi qənəddə. İndi isə biz nədir? Hələ onu qoşmayacaq. Yəni bilirəm led işləyir. Onun üçün 12-ci pinə qoşuruq. Burada isə düzgün qoşmaq lazımdır. Çünki sonra problemlər yaşaya bilərik. Bu breadboardda da yəni internetdə də var qoşulmaları. Burada bu cizgilər düz şəkildə gedir, müsbət və mənfi qənədlər belə düz şəkildə gedir. İki tərəfdən var. Burada isə bu ara kəsmədir. Yəni buradan bura əlaqə yoxdur. Bu şəkildə yəni birləşmələr var. Yəni mən burada mənfi qənədimi burada qoşub, burada qoşub, burada qoşub, burada qoşa bilərəm. Fərqi yoxdur. Yəni bu cərgə bir xətt üzrədir. İndi isə yəni mənfi qənədə də genədə qənədindən bir qanat götürüb ledimizin mənfi qanadına qoşuruq. Qoşduqdan sonra isə 12-ci pini müsbət qanada qoşuruq. Və indi isə kodumuzu vururuq. Kodu da vurduğumuz zaman yəni gördüyünüz kimi aşağıda yükləmə getdi. Gördüyünüz kimi ledi yandırıb söndürdü. Amma sizdə led yəni belə güclü led olmaya bilər. Onun üçün nə edirik? Yenə də həmin yerə qoşum. Bu jumperın yerini dəyişdirim. Yəni bu cür direnç vasitəsilə qoşa bilərik. Gördüyünüz kimi 12-ci pini müsbət qənədə, mənfi qənədə isə mənfi ledimizin mənfi qənədinə bağladıq. Yəni genədə xəttimizi. İndi isə bu yazıları 13 edək. Görək nə olacaq. Burada elə kompüterdə edim. Gördüyünüz kimi ledimiz artıq söndü. Və burada demişdim 13-cü pinə bağlı olan ledimiz yanıb sönür. İndi mən bu ledi 13-ə bağlayıb buradan da onu müşahidə edə bilərəm. Gördüyünüz kimi Arduino'da bu tür işlər və bu ən sadə, yəni burada Arduino'muzun özünün yəni kod yerləri də var. Orada ən sadə kod da elə blink kodudur. Blink də yəni ledi yandırıb söndürən kod. Ən hassas işimizlə başladıq. İnşallah hər bir şey öyrənərik. Öyrəndikcə də yavaş-yavaş videolar çəkib qoyacağam və əlavə videolar da gələcək. Videonu bəyəndinizsə bəyənməyi, kanala hələ də abunə deyilsə abunə olmağı unutmayın. Arduino'dan da daha çox videolar gəlməsi üçün yorumlarda da yazıb like'larınızla da bildirə bilərsiniz. Gördüyünüz kimi bu reset butonuna bastığımız zaman yenədən kodumuz başlayır. Bu cür videomuz bitdi. Videonu yenə də deyirəm, sevdirsəz videoya like atmağı unutmayın ki Arduino'dan daha çox videolarımız gəlsin. Sağ olun dostlar, daha gözəl videolarda görüşənədək. Like a cookie.